2014-cü ilin iyulunda Kəlbəcərdə Ermənilər tərəfindən qətlə yetirilən Həsən Həsənovun atası Fərman Həsənov vəfat edib. Bu barədə Qafqaz İnfo-ya ailənin yaxınları bildirib. Qeyd edək ki, Həsən Həsənov 8 il öncə Dilqəm Əskərov və Şahpas Quliyevlə birlikdə Kəlbəcərə yaxınlarının məzarını ziyarət etmək üçün gedərkən girov götürülüb. Həsən Həsənov girov götürüldükdən bir neçə gün sonra Ermənilər tərəfindən vəhşicəsinə öldürülüb. Mərhumun nəşri 2 oktyabr 200 4-cü il tarixində düşmən tərəfdən alınıb. Dilqəm Əskərov və Şahpasquliyev isə Vətən müharibəsindən sonra Erməni əsirliyindən azad edilib.